Mən boşanmış qadınam. Bu dəqiqə boşanmış qadınlar ərlilərdən çox özün qoruyur. Quran haqqı. Əlimi Qurana basaram ki, bu dəqiqə boşanmış qadın ərlilərdən çox özünü qoruyur. Şəxsən mən elə ərlilər tanıyıram ki, əllərinə zontik alıblar, ər zontikin zaksın əllərinə alıblar, 1000 dənə hoqqadan çıxırlar. Şəxsən bax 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 gör burada nə qədər adam düz yazır. Bax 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 sayt bütün hamısı düz yazır. Bax, hamısı düz yazır. Ərlilər özün qoruyur ki, boşanmışam. Adıma söyle. Bax, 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 gör nə qədər düz yazan var. Sən məktəbə getmirsən, ay bala. Sən bu gedib məktəbdə olmursan, hə? Sən get bir dənə məktəbin həyatına, hə? Gör orada kim kimlərlə görüşür. Hansı valideynlərin arvadları hansı valideynlərin kişiləri ilə görüşür. Az bəsdirin də, az bəsdirin özünüzü artistiyə qoymayın az. Baba baba gör nə yazıblar. Oy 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 bacı demə demə. Gör nə qədər adam düz yazıb. Mən yalan olsam yazarlar ki yalandır. Tüpürüm sifət və yalandır. Tüpürüm sifət və yalan. Gör bax bütün sayt hamısı düz yazıb.